vaxtı dəyərli olanlar, xoş gördük sizi. AR24-ün efirində müsahibə vaxtıdır. Bu həftə Azərbaycan növbəti tarixi uğura imza atdı. İyulun 7-sində Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının növbəti iclasında Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi nominasiyası Ümumdünya İrs siyahısına daxil edildi. Başqa sözlə, Şəki ilə yanaşı Xan Sarayı da dünya mədəniyyət nümunələri siyahısında yer aldı. Bu tarixi hadisənin əhəmiyyəti və 10 gündür ki, Bakıda işini davam etdirən Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası barədə danışacağıq. Qonağımız Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının əməliyyat komitəsinin rəhbəri Vasif Eyvazadədir. Vasif müəllim, hər vaxtınız xeyir, xoş gördük sizi və bu tarixi hadisə ilə bağlı sizi eyni zamanda xalqımızı təbrik edirəm. Çox sağ olun, minnətdaram. Mən də sizə təşəkkürümü bildirirəm ki, siz bu məsələyə xüsusi önəm verirsiniz, həm bir televiziya olaraq, bir vətəndaş olaraq. Bu olduqca tarixi bir hadisədir. Çünki son 12 ildə biz Azərbaycanın Qobustandan sonra maddi mədəni irs nümunəsini UNESCO-nun siyahısına daxil edə bilməmişdik. Çünki bu 12 illik dövr böyük bir hazırlıq dövrü kimi yadda qalmışdır. Bir neçə layihələr üzərində iş aparılmışdır və ən sonda Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəz üzərində dayanılmışdır və 6 illik hazırlıq prosesində yekun olaraq məhz Bakıda keçirilən toplantıda bu tarixi qərarla bütün Azərbaycan xalqı sevindirildi. Ümumiyyətlə, Şəkinin tarixi mərkəzinin və Xan Sarayının birlikdə UNESCO tərəfindən dünya irsi elan edilməsi onun ümumbəşəri dəyərini ifadə edən tarixi bir hadisədir. Çünki bununla artıq bu ərazi, bu tarixi mərkəz tək Azərbaycanın deyil, eyni zamanda bütün dünyanın qorunması altına, bəşəriyyətin, belə deyək, dünya ictimaiyyətinin qorunması altına düşdü. Bu bir növ çox qürur verici bir hadisədir. Digər tərəfdən də böyük məsuliyyətdir ölkəmiz üzərindəki həmin tarixi mərkəzi, həmin tarixi məkanı olduğu kimi qorumaq, onun autentikliyini qorumaq, konservasiya deyək, proseslərini düzgün həyata keçirmək baxımından olduqca ciddi məsələlər bizi gözləyir. Ümumiyyətlə, bu tarixi qərara gələn yol da asan olmadı. Çünki bununla bağlı çoxsaylı müzakirələr aparıldı. Biz dəfələrlə bu barədə öz fikirlərimizi səsləndirmişik. 2017-ci ildə Krakovda keçirilən 41-ci sessiyada xüsusi bir qərar oldu. O qərarda Azərbaycanın sənədi geri qaytarıldı və nəticə etibarilə Azərbaycan yenidən o sənədə tələb olan öhdəlikləri, komitənin öhdəliklərini tam yerinə yetirdi və 2 il sonra bu sənədi yenidən UNESCO-ya təqdim etdi. Lakin bütün bunlara baxmayaraq yenə də biz UNESCO-nun məşvərətçi orqanından mənfi rəy aldıq. Və bu mənfi rəyin əsassız olması və yaxud da mövcud prosedurları gözləməməsi kontekstində Azərbaycan öz mövqeyini yenidən ortaya qoydu və Hökumətlərarası Komitənin Bakıda keçirilən iclasında bütün iştirakçılardan, demək olar ki, əksəriyyətindən dəstək alaraq bu prosesi ölkəmizin maraq və mənafiyinə uyğun həyata keçirə bildi. Bu hadisənin mədəni, iqtisadi, siyasi, sosial, mənəvi dəyəri də çox böyükdür bizim xalqımız üçün. Çünki biz son, belə desək, UNESCO-ya qoşulandan 92-ci ildən yəni götürsək, 27 ildə Azərbaycan UNESCO-nun üzvüdür və bu 27 il ərzində Azərbaycan öz müstəqillik dövründə imkan əldə edib ki, öz mədəniyyətini, tarixini, keçmişini, kimliyini, öz dəyərlərini, nəyə qadir olduğunu və nəyə sahib olduğunu dünyaya öz adından təqdim edə bilsin. Bu UNESCO-nun platforması, tribunası bizə tam imkan verdi ki, bu platformadan Azərbaycan xalqını bir daha dünyaya tanıdaq. Azərbaycan xalqının mənəvi ruhunu dünyaya tanıdaq. Həmçinin burada Azərbaycan dövlətinin bu prosesi hazırlığını nümayiş etdirə bilirsiniz ki, ölkəmizdə çoxsaylı beynəlxalq tədbirlər təşkil olunur. UNESCO-nun Hökumətlərarası Komitəsinin 43-cü sessiyası az bir müddətə əhatə etməyib. Bu 17 günlük bir proses olub. Gənc peşəkarlar forumu, abidə menecerlərin forumu hər biri 10 gün davam eləyib və 30 iyundan etibarən isə UNESCO komitənin öz işi. Bu 17 günlük prosesdə Azərbaycan dövləti yüksək təşkilatçılıq qabiliyyətini nümayiş etdirib və burada biz şəxsən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə öz təşəkkürümüzü bildirmək istəyərdik. Çünki cənab prezident tərəfindən ötən il bu tədbirin təşkili ilə bağlı xüsusi təşkilat komitəsi yaradılıb. Artıq cənab prezident öz dəstəyini
nümayiş etdirib, təşkilat komitəsində bütün dövlət orqanları təmsil olunub və bu dəstək bütün hazırlıq prosesində hiss olunub. Digər tərəfdən ölkəmizin birinci vitse prezidenti, UNESCO-nun xoşməramlı səfiri Mehribanxan Əliyevanın bu tədbirə xüsusi diqqət ayırması, UNESCO Azərbaycan əməkdaşlığının inkişafına müstəsna töhfələr verməsi, həmçinin gündəlik olaraq bu tədbirdə gedən prosesləri diqqətdə saxlaması bu tədbirlə bağlı həyəcanı daha da gücləndirir və məsuliyyəti daha da artırırdı. Və hesab edirik ki, nəticə də bizim həm ölkə rəhbərliyimizin, həm xalqımızın gözlədiyi kimi olması bir növ bizim məqsədimizə çatmamıza yolun açıqlığını bir daha bizə göstərə bildi. Vasif məm, dediniz ki, bu prosesə qədərki dövrə nəzər saldınız və mən səhv etmirəmsə, 2 il bundan öncə Polşada keçirilən 41-ci sessiyada Azərbaycan tərəfinin, yəni bu nominasiya təklifi belə deyək, irəli sürülmüşdü. Ancaq Azərbaycan tərəfinə ərazinin qoruma mexanizminin yaxşılaşdırılması ilə bağlı tövsiyələr verilmişdi. İstəyərdim bu prosesə nəzər salaq ki, daha konkret hansı tövsiyələr idi və onlar necə reallaşdı? Ümumiyyətlə, Krakovda müzakirəyə çıxarılan məsələlər, bilirsiniz ki, məşvərətçi orqan Şəki ilə bağlı Krakovda mənfi rəyini təqdim etmişdir. Yəni, siyahıya daxil edilməməlidir fikrini irəli sürmüşdür. Lakin Azərbaycan dövləti öz izah edici sənədləri ilə hökumətlərarası komitə üzvlərini inandıra bildi ki, bu Şəkinin tarixi mərkəzinin müstəsna universal dəyəri var və bu dəyərlə bağlı tələb olunan bütün sənədlər, öhdəliklər yerinə yetirilib. Lakin idarə etməklə bağlı hər hansı bir məsələlər ola bilər ki, bu məşvərəsi orqanı qani etmir. Bununla da bağlı biz öz öhdəliklərimizi üzərimizə götürməyə hazırıq. Və nəticə itibarilə Hökumətlərarası Komitə Azərbaycan mövqeyini dəstəklədi və referral qərarı verdi. Yəni, biz bunu universal dəyərini qəbul edirik, dosiyeni qəbul edirik. Lakin Azərbaycan tərəfi əlavə öhdəliklər yerinə yetirməlidir. Sizin də qeyd etdiyiniz kimi o öhdəliklərdən ən vacibləri ərazinin idarə etmə modelinin formalaşdırılması, xüsusi fəaliyyət planının hazırlanması, idarə etmə modelinin hazırlanması, həmçinin konservasiya mexanizmlərinin dəqiq müəyyən edilməsi. Əlavə olaraq bu prosesə yerli icmanın cəlb edilməsi. Yəni, orada Axsaqqallar Şurası olmalıdır. Tək dövlətin həyata keçirdiyi nəzarət mexanizmləri yox. Eyni zamanda yerli icmanın da, orada yaşayan insanların da həm dövlətin, həm ümumiyyətlə orada gedəcək proseslərə nəzarət etmək mexanizmi, monitoring etmək mexanizmləri olmalıdır, imkanları olmalıdır. Bütün bu fəaliyyətlər dövlət orqanları ilə birlikdə, Şəkil İcra Hakimiyyəti ilə birlikdə, xarici ekspertlərlə birlikdə tam şəkildə hazırlanıb UNESCO-ya təqdim olundu. Amma təəssüflər olsun ki, məşvərətçi orqan yenidən öz əvvəlki fikrini əsas götürdü. Bu fikir yenə də universal dəyərlə bağlı idi. Bu yenə də bizim tərəfimizdən qəbul edilməz bir fakt olaraq ortaya qoyuldu və Hökumətlərarası Komitəyə öz mövqeyimizi bildirdik, izah edici sənədlərimizi təqdim etdik və müvafiq dəstəyi də ala bildik. Lakin burada başqa bir məsələ də ortaya çıxmışdı. Bu siyasi məsələ idi. Çünki Ermənistan tərəfi məhz Şəki nominasiyası ilə bağlı həm UNESCO-ya, həm də UNESCO-nun üzv ölkələrinə, Hökumətlərarası Komitə üzvlərinə xüsusi məktubla müraciət etmişdir. O məktubda da əsas iddiaları həmin dosyedə İrəvan xanlığının bağlı tarixi faktların göstərilməsi və Azərbaycanın orada əks etdirdiyi xəritələr, ümumiyyətlə Azərbaycanın o dövrki xəritələri və əsasız iddialar var idi. Bu iddialar da bizim tərəfimizdə qəbul edilməz. Biz başa düşürdük ki, burada məsələ tək Ermənistanın iddiası deyil. Eyni zamanda burada məsələni siyasiləşdirərək bu Şəki məsələsində, Şəkinin tarixi mərkəzi dosyası, bağlı dosyədə artıq iki münaqişə tərəfinin olduğu havasını, belə deyək, mühitini formalaşdırmaqdan ibarət idi onların əsas istəyi. Və bu da ki, belə bir mühit yarada bilərdi ki, komitə üzvləri Azərbaycana dəstək verməkdən yayınsınlar. Çünki əgər siyasi iki ölkə arasında siyasi məsələ olduqca, bu dəstək almaq müəyyən qədər çətinlik yaranır bu məsələdə. Lakin bununla da bağlı biz Azərbaycan tərəfi öz izah edici sənədlərini UNESCO-ya təqdim etdi, üzv ölkələrə təqdim etdi və lazımi inandırıcı faktları ortaya qoydu və əsas da odur ki, Azərbaycan tarixini nə UNESCO-da, nə digər ölkələrdə mühakimə edəcək mütəxəssis yoxdur və tarixi faktlarla bağlı hər hansı müqayisəli təhlillər indiki beynəlxalq hüququn, belə deyək, tələb etdiyi çərçivələrlə müəyyən olmur. Tarix tarixdir. Biz köhnə tarixə indiki beynəlxalq müqavilələrlə qayıda bilmirik. Əlbəttə ki. Bu problem yarada bilər. O baxımdan onların arqumenti çox absurd və
gülünc idi. Təəssüflər olsun ki, bunu mən ilk dəfə açıqlayıram, təəssüflər olsun ki, bizim sənədin, dosyenin üzərində xüsusi bir qeyd salındı bu iddialara olaraq. Cavab olaraq. İddialar, o qeyd ondan ibarət edir ki, bu dosyə ilə bağlı komitədə debatlar yarana bilər, çünki orada xəritələr və adlarda müəyyən uyğunsuzluqlar var. Belə bir fikir ortaya yazıldı ki, bu fikir də eyni zamanda komitə üzvlərinə bir təsir vasitəsi kimi müəyyən olunmuşdur. Bu da bizdə böyük bir narazılıq yaratdı, çünki bu da olmamalı idi və bu da tarixi məsələlərə hər hansı bir beynəlxalq qurumun mütəxəssisinin qiymətləndirmə imkanı yoxdur və ona heç bir bu səlahiyyəti verməyib. Bu məsələlərdə öz etirazımızı bildirdik. Lakin bilirsiniz, burada bu məsələlərdə qalib çıxmaq üçün, həqiqəti sübut etmək üçün həm diplomatik fəaliyyət həyata keçirildi. Burada bizim Xarici İşlər Nazirliyimiz, UNESCO-ya da daimi nümayəndəliyimiz, UNESCO üzrə Milli Komissiyamız, Mədəniyyət Nazirliyi, təbii ki, Dövlət Turizm Agentliyi, Şəki Şəhər İcra Hakimiyyəti, bütün tərəflər bu işdə kompleks tədbirlər həyata keçirdi və Azərbaycanın marağının müdafiəsi üçün bir növ həmrəy şəkildə mübarizə apardılar. Və bu mübarizə bizim haqlı mübarizəmiz idi və nəticə etibarilə də bu mübarizəyə də ən böyük dəstəyi aldıq. Kimdəsə belə bir təəssürat yarana bilər ki, Azərbaycan tədbirə ev sahibliyi edib. Bəlkə də ona görə Azərbaycana dəstək verir. Əslində belə deyil. Çünki dəstək verən ölkələrin siz çıxışlarına diqqətlə baxsaz, onların çıxışlarının hər biri prosedural, hüquqi kontekstdədir. Yəni, hüquqi kontekstdə odur ki, əgər hökumətlərarası komitə bu konvensiyanın ali orqanıdırsa və o hər hansı bir məsələyə referral qərarı verirsə, onun universal dəyərini, dosyenin universal dəyərini qəbul edirsə, məşvərətçi orqan olan ICOMOS təşkilatı onun əksinə gedə bilməz. O, onu davam etdirməlidir. Yəni, burada ingiliscə consistency sözü var. O, davamlılıq gözlənməlidir. Bu kontekstdə bütün ölkələr Azərbaycana dəstək verdilər. Yəni, açıq şəkildə bildirdilər ki, biz yeni nominasiya dosyasını müzakirə etmirik. Biz bu dosyanı 2017-ci ildə Krakovda müzakirə etmişik. Bizim burada müzakirə edəcəyimiz məsələlər əslində Krakovda Azərbaycan üzərinə qoyduğumuz öhdəliklərdir. Ki, Azərbaycan onları necə yerinə yetirir, yoxsa yerinə yetirməyib. Amma təəssüflər olsun ki, məşvərətçi orqan yenə əvvəlki formatda məsələni müzakirə çıxarmağa cəhd göstərirdi. Bunun da səbəblərini biz bilirik. Bilirik ki, bu haradan qaynaqlanır. Və nəticə etibarilə də bu prosedural, hüquqi kontekstdə faktlar komitə üzvləri tərəfindən irəli sürüldü və Azərbaycana öz dəstəyini ifadə etdilər. Hansı ölkələr idi o dəstəkləyən ölkələr? Bəli, mən adlarını da deyə bilərəm. Bilirsiniz, burada ölkələrdən ən liderliyi üzərinə Kuveyt dövləti götürdü. Əsas qərara düzəlişlə bağlı təşəbbüskar ölkə olaraq birinci o öndə getdi. Amma digər ölkələr Braziliya, Burkina Faso, Uganda, Zimbabvə, demək olar hamısı, İndoneziya, demək olar əksəriyyəti, hətta komitənin belə deyək, ən çətin ölkələri sayılan Avstraliya və Norveç kimi ölkələr belə məsələyə prosedural kontekstdə etiraz etmədilər. Yəni, nəticəyə etiraz etmədilər. Nəyə görə etiraz etmədilər? Çünki prosedural hüquqi kontekstdə Azərbaycanın mövqeyi haqlı idi. Bilirsiniz, ümumiyyətlə, Azərbaycanın öz tarixi, mədəniyyəti ilə bağlı dünya birliyinə təqdim etdiyi istənilən məsələyə, UNESCO çərçivəsində olsun, qeyri-UNESCO çərçivəsində olsun, istənilən məsələyə Ermənistan tərəfindən təxribat xarakterli hücumlar olur. Birinci dəfə deyil, biz buna öyrəşmişik və hətta bizdə təəssürat belədir ki, komitə üzvləri də buna öyrəşiblər artıq. Yəni, o qədər öyrəşiblər ki, artıq onların etirazlarını ciddiyə almırlar. Bu da ondan irəli gəlir ki, bu ölkənin təcavüzkar fəaliyyəti tək torpaq iddiası ilə bağlı deyil. Onun təcavüzkarlığı, onun aqressiyası, işğalçılığı Azərbaycan mədəniyyətinə, Azərbaycan xalqının kimliyinə yönəlib, Azərbaycan xalqının bütövlüyünə yönəlib. Bütün bunlara qarşı təbii ki, bütün vətəndaşlarımız öz həmrəy münasibətini bildiriblər. Çünki bu tədbirin Azərbaycanda keçirilməsinə bağlı o qədər pozitiv bir mühit formalaşıb və vətəndaşlarımız qonaqlarımıza o qədər gözəl münasibət bəsləyiblər ki, bu mühit fonunda bu tədbirdə hər hansı bir münaqişəli problem olmuyor. Hətta münaqişə kontekstində olan məsələlər belə münaqişə olmadan dialoq formatında həll olunub. Vasif bəyim, Şəkinin və Xan Sarayının ümumdünya irsiyasına daxil edilməsi dünya mədəniyyətinə nə verəcək?
Maraqlı sualdır. Əslində dünyada minlərlə, yüz minlərlə abidələr var, milyonlarla abidələr var. Biz saya bilərik, bəşər sivilizasiyası yaranandan bugünə kimi bəşəriyyətin yaratdığı belə deyək, memarlıq əsərləri, abidələr, təbiətin yaratdığı ərazilər, belə desək, çoxdur. Lakin bunlardan yalnız 1121-i bugünə kimi ümumdünya irsi elan edilib. Bu 1121-dən 863-ü mədəni irsidir, 243-ü təbiət irsidir, qalanları isə qarışıq. Məhz bu 863-dən, yəni mədəni irsdən, bugün ümumdünya irsindən biri Xan Sarayla birgə Şəkinin tarix mərkəzidir. Bu, biz öz tariximizi xanlıq dövrü ilə bərabər, Şəki xanlığı dövrü ilə bərabər tarixi mərkəzdə yerləşən və böyük bir tarixi şahidliyə edən o memarlıq əsərlərini biz Dünya Birliyinə çatdırdı. Bu, Dünya Birliyi üçün artıq yeni bir dünya irsinin olması anlamına gəlir. Yəni, Dünya Birliyi artıq yeni bir ümumdünya irsinin Azərbaycanda yerləşdiyini kəşf edir. Bu, iqtisadiyyata böyük töhfə verəcək turizm baxımından. Bu, mədəniyyətimizə böyük töhfə verəcək özümüzü tanıtdırmaq baxımından. Bu, orada yaşayan insanların həyatında çox ciddi dəyişikliyə səbəb olacaq. Çünki orada yaşayan insanlar artıq UNESCO-nun siyahısına daxil edildikdən sonra o insanların özü də xüsusi statuslu bir insanlar sayılır. Çünki onlar, o insanların sevincini bəli, də görürlər. O insanların həm özün üzərinə böyük öhdəlik və məsuliyyət düşür oranı qorumaqla bağlı. Eyni zamanda onlar üçün də qürurdur ki, artıq onların yaşadığı ərazi, onların nəfəs aldığı ərazi və nəfəs verdiyi ərazi, onların yaratdığı, onların əcdadlarının yaratdığı o tarixi dəyərlər dünya irsidir. Böyük mədəniyyətimizin, ümumdünya mədəniyyətinin bir hissəsidir. Bu baxımdan bu faktlar olduqca ciddi fakt hesab oluna bilər. Vasif mən səhv etmirəmsə, bu ümumdünya irs siyahısına daxil edilməklə bağlı orada həmin ərazidə hansısa bir yeni tikili eləmək istəyəndə, tikili inşa etmək istəyəndə və yaxud da ki, oranın landşaftını dəyişmək istəyəndə bu hamısı UNESCO ilə razılaşdırılmalıdır. Ümumiyyətlə, hər hansı bir yenilikdən söz gedə bilməz. İstənilən dəyişiklik və belə deyək, düzəlişlər beynəlxalq konservasiya standartlarına uyğun olmalıdır. Bunun da çox ciddi, buna çox ciddi nəzarət var. Bununla bağlı çox ciddi ölçülər götürülür. Bura həm ümumdünya irs mərkəzi, dünya belə deyək, ümumdünya irs mərkəzi yanında olan məşvərətçi orqanlar və xüsusi monitoring qrupları buna çox ciddi şəkildə nəzarət edirlər. Bu baxımdan, yəni bu çox ciddi. Artıq Şəkinin tarixi mərkəzi və Xan Sarayı tək bizim milli suverenliyimizin çərçivəsində qorunma yəni qorunma altında deyil. Eyni artıq zamanda bəşəriyyətin bütün dünyanın qorunur. Çünki artıq o dünyaya aiddir. Bütün dünyanın bir irsidir. Bu faktı Prezident İlham Əliyev də Azərbaycan xalqına təbrikdə, ünvanladığı təbrikdə bildirmişdi ki, Şəki, Xan Sarayı, eləcə də oradakı sənətkarlıq, emalatxanaları, karvansaralar artıq bəşəriyyətin mədəni irsidir və Şəki ilə artıq Qobustan və İçəri şəhərdən sonra Azərbaycanın üçüncü mədəni irsi oldu ki, UNESCO-ya daxil edildi. Bizi bundan sonra növbədə daha hansı abidələrimiz, memarlıq nümunələrimiz var ki, onlar da gözləyir ki, ümumdünya irs siyahısına daxil edilsin. Siz möhtərəm Prezidentin Azərbaycan xalqına təbrikinə toxundunuz. Bilirsiniz ki, bu artıq onun göstəricisidir ki, bu məsələ necə ciddi bir məsələ olub. Çünki ölkə başçısının təbrikində və təbrik mesajında xalqımıza çatdırılan əsas fikirlər həm Azərbaycan xalqının tarixi qürurunu ifadə edən dəyərli belə deyək, irsimizlə bağlıdır. Eyni zamanda Azərbaycanın beynəlxalq ümumbəşəri mədəniyyətə verdiyi töhfələrlə bağlıdır və bu ikisinin harmoniyasından səsləndirilən o belə deyək, ifadələr və verilən mesaj həm Azərbaycan xalqının özünə bir mesajdır, həm də bütün dünya birliyinə bir mesajdır ki, Azərbaycan dövləti, Azərbaycan dövlətinin rəhbərliyi, Azərbaycan mədəniyyətinin və dünya mədəniyyətinin Azərbaycanda yerləşən belə deyək, o irsinin qorunmasına sadiqdir və bu öhdəlikləri layiqincə yerinə yetirəcək. Növbəti namizədlik dosyalarına gəldikdə Azərbaycan bütün ərazilərində bütün regionlarında ümumdünya irsinə layiq olacaq çoxlu abidələr, arxeoloji məkanlar, təbiət əraziləri var. Hazırda bilirsiniz ki, təbiət ərazisi olaraq Hirkan qoruğu ilə bağlı İran dövləti ilə iş aparılır. Onu Ekologiya və Təbii Sərvətlər Nazirliyi həyata keçirir. Mədəniyyət abidələrinə gəldikdə isə bu abidələrlə bağlı artıq bu günlərdə xarici ekspertlərin bu komitə günləri dövründə həm Naxçıvana, həm digər regionlara səfərləri həyata keçirilib və artıq bizim üçün növbəti prioritetlər müəyyən edilib. Müəyyən edilən prioritetlər ondan ibarətdir ki,
növbəti təqdim olunacaq sənədlər və dosyələr yeni prosedural qaydalarla həyata keçiriləcək. Çünki bu komitədə yeni prosedur qaydalar qəbul olunur və bu prosedur qaydalar əvvəlki qaydalardan biraz fərqlidir, daha çətin və daha sərtdir. Lakin bu, komitədə müzakirə olunacaq dosyə üçün yolu açan bir prosedur qayda olacaq. Bu baxımdan artıq birisi Naxçıvan ərazisində gəmiqaya var, türbələr var və digər tarixi abidələr var ki, onlar ümdünə irsinə layiq olan abidələrdir. Onların hal-hazırda təhlil olunur. Bakının öz ərazisində atəşgah və digər məkanlar potensialı təhlil olunur və hətta daha da irəli gedərək biz neft buruqlarının ilk quruculuq dövrünü belə bir irs olaraq biz UNESCO-ya təqdim edə bilərik. Palçıq vulkanları var, onları da UNESCO-ya təqdim etmək olar. Yəni, bizim arxeoloji qazıntılar var, Azərbaycan bir çox regionlarında arxeoloji qazıntılar aparılır və o arxeoloji qazıntılar nəticəsində bizim tarixi şəhərlərimiz üzə çıxıb. O şəhərlərin yeraltı bir mədəniyyətimiz, belə desək də, o yeraltı mədəniyyəti bugün biz üzə çıxartmışıq və o arxeoloji məkanları da UNESCO-ya təqdim etmək olar. Başqa bir istiqamət İpək yolu üzərində yerləşən tarixi abidələrlə bağlı istiqamətdir. Artıq bu komitə çərçivəsində müəyyən məşvərəçi görüş keçirilib. Azərbaycan Böyük İpək yolu üzərində abidələr şəbəkəsinə qoşulmaqla UNESCO-nun ümumdünya irsi siyahısında o kontekstdə də yer ala bilər. Bütün bu fəaliyyətlər kompleks şəkildə həyata keçirilir və burada əsas məqsəd tək bu irsi ümumbəşəri elan edib onu təbliğ etmək deyil. Burada eyni zamanda onun kökündə qorumaq durur. Yəni, onu mühafizə etməkdən söhbət gedir və bu mühafizə etmək öhdəliyini beynəlxalq səviyyədə öz üzərinə götürməkdən gedir. Digər tərəfdən bilirsiniz ki, Azərbaycan inkişaf edən bir ölkədir. Burada inkişafla tarixi, deyək ki, şəhərlərin fiziki inkişafı ilə tarixi məkanlar arasında o balansı ciddi şəkildə qorumaq lazımdır. Təbii ki, insanlar öz həyat şəraitini yaxşılaşdırmaq istəyirlər. Bu insanları da biz inandırmalıyıq ki, bu tarixi məkan bütün dünyaya aiddir və yaxud dünyaya aid ola bilər və siz bu kontekstdə bizimlə həmrəylik nümayiş etdirin. Bunlar böyük bir kompleks fəaliyyət tələb edir və hazırda da aidiyyəti orqanlarla bu istiqamətdə işlər davam etdirilir. Vasiməm, siz qeyd etdiniz ki, bu tarixi hadisə Azərbaycan iqtisadiyyatına, turizmin inkişafına, inkişafını sürətləndirəcək. Bu məqamın üzərində xüsusilə dayanmağınızı istəyərdim ki, necə təsir göstərəcək turizmin inkişafına? Ümumiyyətlə, Azərbaycan iqtisadiyyatına onun təsiri olduqca ciddi olacaq. Necə ciddi olacaq? Şəkinin tarixi mərkəzinin Xansarı ilə birgə UNESCO-nun siyahısına daxil edilməsi tək Azərbaycan sərhədləri çərçivəsindədir, bütün region üçün önəmli bir hadisədir. Misal üçün, Gürcüstana gələn turistlər Şəkiyə gedib Şəkini ziyarət etmək istəyə bilərlər. Yəni, bu tək Azərbaycana gələn turistlərdən söhbət getmir. Bu coğrafiyaya yaxın ərazilərə gələn turistlər məhz Şəkini ziyarət etmək istəyəcəklər. Bu turistlərin də ziyarəti və ya ora səfərləri tək oranın görmək anlamına gəlmir. Orada olan insanların sənətkarlıq məhsullarının satışına, onların yeməyi ilə bağlı olan məhsulların istehsalına böyük təkan verə bilər. Ümumiyyətlə, orada həyatı daha da canlandıracaq. Onsuz da Şəki bugün Azərbaycana gələn turistlər üçün ən prioritet istiqamətlərdən biridir. Lakin bu hadisə onu daha da sürətləndirəcək və ölkəyə valyuta axınını gücləndirəcək. Lakin bunun digər tərəfi var, müasir dövrdə beynəlxalq ekspertlər tərəfindən turistlərin həmin ərazəyə gəlməsinin çoxalmasının irs üçün risklərini də müəyyən edirlər. Çünki o risklər də böyükdür. Həmin ərazidə dəyişikliklərə, müəyyən problemlərin yaranmasına səbəb ola bilər, müəyyən hərəkətlənmənin güclənməsinə və s. hadisələr gətirib çıxarda bilər. Bu baxımdan da Azərbaycan müvafiq dövlət orqanları tərəfindən hazırda bu məsələlər də incələnir, təhlil olunur, beynəlxalq ekspertlərlə bunun qarşısının necə alınması üçün beynəlxalq təcrübə hal-hazırda öyrənilir. Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası artıq 10 gündür ki, belə deyək, davam edir və artıq yekunlaşdı. İstəyərdim və dünyanın 180 ölkəsindən 2500-dən artıq nümayəndə bizim qonağımız oldu, Azərbaycan qonağı oldu. İstəyərdim bu iclasın gedişatı və nəticələri barədə danışasınız. Maraqlı sualdır. Əslində, iclasın nəticələrinə gəldikdə, qeyd etdim, 17 günlük bir proses, 2500 iştirakçı, 180 ölkə, çoxsaylı beynəlxalq qurumlar, tək komitənin öz sessiyası yox, komitədən kənar 50-yə yaxın böyük tədbirlər
Bütün bu tədbirlər bu komitənin 10 gün müddətində canlılığını saxlaya bildi. Digər tərəfdən komitədə müzakirə olunan məsələlər olduqca ciddidir. Birincisi, bizim üçün bilirsiniz ki, komitənin nəticəsi odur ki, Şəki şəhəri, tarixi mərkəzi və Xan Sarayı UNESCO tərəfindən dünya irsi elan edildi. İkinci vacib nəticə odur ki, bu komitə çərçivəsində, bu bütün UNESCO ailəsinə aiddir və dünya ölkələrinə aiddir. Bu komitə çərçivəsində xüsusi bir qayda qəbul olundu. Bu qayda ondan ibarət idi. Əgər əvvəllər ümumdünya irsi elan edilən, edilməyə təqdim edilən dosyələr birinci tentativ, yəni ilkin siyahıya salınırdısa və daha sonra təqdim olunursa, indi artıq 3 mərhələdən ibarət olacaq. Bu tentativ siyahıya daxil edildikdən sonra, çünki tentativ siyahıya daxil ediləndə onun müstəsna universal dəyəri qiymətləndirilmir. Ölkələr istədiyini o ilkin siyahıya daxil edə bilir. Lakin burada qərar qəbul olundu ki, ilkin siyahıya daxil edildikdən sonra ölkə özünün ümumdünya irsi siyahısına təqdim edəcəyi dosyasını, namizəd irs nümunəsini müəyyən etməlidir və beynəlxalq UNESCO-nun dəstəyi ilə beynəlxalq ekspertləri cəlb etməlidir. Beynəlxalq ekspertlər onun müstəsna universal dəyərini qiymətləndirməlidir. Ondan sonra bu ümumdünya irsi siyahısına təqdim olunmalıdır. Bu artıq o deməkdir ki, artıq ümumdünya irsi komitəsində müstəsna universal dəyər məsələsi sual yaratmayacaq. Çünki artıq onun ilkin mərhələ ilə namizəd faydalı verilmə mərhələsi arasında orta dövrdə bu universal dəyər ən vacib dəyərdir. Çünki onun ümumi bəşəriliyini təsdiq edən dəyərdir. O dəyər qiymətləndiriləcək. Əgər o müsbət rəy alsa, onda artıq ölkə rahat şəkildə bunu dünya irsinə təqdim edə bilər. Və heç bir qorxusu olmayacaq ki, bu irs elan olunmaya bilər. Gecikə bilər, amma mütləq qaçansa dünya irsi elan olunacaq. Bu komitənin həyatında son 43 il dövrdə ən böyük yenilik hesab eləmək olar. Digər bir vacib hadisə bu komitə çərçivəsində Bakı bəyannaməsi qəbul olundu. Mədəni irsə dair Bakı bəyannaməsi qəbul olundu. Bu bəyannamə dünyada müharibə və münaqişə zonalarında mədəni irsin qorunmasına, eyni zamanda mədəni irsin dialoq və əməkdaşlıq üçün onun potensialının istifadə edilməsinə və ümumiyyətlə irsin yeni standartlar əsasında mühafizə olunması ilə bağlı elementləri özündə birləşdirirdi. Bu, eyni zamanda bütün dünyaya bir mesaj idi. Bu üç hadisə bu komitənin həyatında olduqca belə deyək, vacib hadisə kimi sayıla bilər. Təbii ki, komitə çərçivəsində 29 abidə ilə bağlı konkret qərar verildi. Dünya irsi, mədəni irsi elan edilməsi ilə bağlı. Digərləri isə bir arası 7-8 abidə haqqında təbiət ərazisi ilə bağlı qərar verildi. Bu qərarlar da başqa ölkələrin həyatında mühüm rol oynayır. Azərbaycan o qərarlarında qəbul olunmasında, yəni bir çox ölkələrin tarixi bilər dünya irsi elan olunub, Azərbaycan həmin ölkələrin tarixinə düşdü. Çünki o ölkələrin tarixində elə ölkələr var idi ki, bu komitə çərçivəsində ilk dəfə idi onların faylı qəbul olunurdu. Və bir vacib fakt ondan ibarət idi. Məhz bu yeganə komitədir ki, Bakıda keçirilən komitə, MEK BMT-nin Təhlükəsizlik Şurasının üzvü olan 5 ölkənin Çin, Fransa, Amerika Birləşmiş Ştatları, Rusiya və İngiltərə. 5 ölkə bu komitədə öz mədəni irsini dünya irsi elan etdi. Bu hadisə də vacib bir hadisədir. Və Vasif müəllim, sonuncu sualım yəqin ki, bu qərarların verilməsində, Azərbaycanda belə bir mötəbər tədbirin keçirilməsində UNESCO və Azərbaycan əlaqələrinin mühüm rolu var. İstəyərdim bu barədə də fikirlərinizi öyrənim. Ümumiyyətlə, UNESCO-Azərbaycan əməkdaşlığının inkişafını biz iki mərhələyə bölə bilərik. Birinci, onun ilkin dövrü Ulu Öndər ümumili liderimiz Heydər Əliyev tərəfindən UNESCO üzrə Milli Komissiya yaradılıb. O vaxt 90-cı illərin əvvəllərində Ulu Öndər UNESCO-nun baş katibi ilə, o vaxt baş direktor ilə görüşmüşdür. Və o dövrdən Azərbaycan UNESCO-dan öz mədəniyyətini və öz həqiqətlərini dünyaya çatdırmaq üçün bir platforma kimi istifadə etməyə başladı. 2004-cü ildən sonra isə, hansı ki Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevə UNESCO-nun xoşməramlı səfiri seçildi və o dövrdən sonra artıq UNESCO-Azərbaycan əlaqələri ikinci öz tarixi inkişaf mərhələsinə qədəm qoydu və olduqca sürətlə Azərbaycanla UNESCO arasında çoxsaylı layihələr həyata keçirildi. Burada UNESCO tərəfindən UNESCO baş belə deyək qərargahında
Azərbaycan şəxsiyyətlərinə aid, Azərbaycan tarixinə aid çoxsaylı yubileylər keçirilib. Azərbaycanın 13 qeyri-maddi mədəni irsi UNESCO tərəfindən qeyri-maddi mədəni irsin reprezentativ siyahısına daxil edilib. Bunun ikisi təcili qorunma siyahısına daxil edilib. Bu ikisi təcili qorunma siyahısına daxil edilən elementlər də elə belə elementlər deyil. Çünki onların da biri Naxçıvanla bağlıdır, digəri Qarabağla bağlıdır. Kövgən Qarabağ atüstü oyunu adı altında o vaxt UNESCO təqdim olmuş və digər 11 element isə Azərbaycan mədəniyyətinin müxtəlif növlərini özündə birləşdirir. Maddi irs sahəsində də son 3 elementi biz xüsusilə qeyd etməliyik. Bu, məhz Azərbaycanın özünə aid etdiyi məsələlərdir. Lakin 2013-cü ildə hörmətli Mehriban xanım Əliyevanın iştirakı ilə UNESCO ilə Azərbaycan arasında müqavilə imzalanıb, 5 illik müqavilə imzalanmışdır, bu arada davam etdirilir o müqavilə ikinci mərhələdə. O müqavilə çərçivəsində də Azərbaycan Afrikaya və digər regionlara zəif inkişaf etmiş ölkələrin mədəniyyətinin, təhsilinin inkişafına töhfələr verir, dəstək verir. Yəni, Azərbaycan nümayiş etdirir ki, mənim həyata keçirdiyim fəaliyyət, Azərbaycan dövlətinin həyata keçirdiyi fəaliyyət tək öz mədəniyyətinin qorunması deyil, Azərbaycan mədəniyyəti ümumbəşəri dəyər kimi qəbul edir, Azərbaycan təhsili ümumbəşəri belə deyək, dəyər kimi qəbul edir və özü ilə yanaşır digər xalqların, digər ölkələrin də mədəniyyətinə və təhsilinin inkişafına kömək edir və töhfə verməyə çalışır. Bilirsiniz ki, UNESCO təşkilatı ölkə başçısı cənab prezidentin 2008-ci ildə irəli sürdüyü Bakı prosesi təşəbbüsünün ən vacib tərəfdaşıdır və məhz UNESCO-nun dəstəyi ilə, UNESCO-nun birgə iştirakı ilə, digər beynəlxalq tərəfdaşların iştirakı ilə artıq BMT tərəfindən bu platforma, qlobal platforma elan olunub, BMT-nin ən vacib platforması elan edilib. May ayında biz artıq 5-ci Ümumdünya Mədəniyyətlərin Dialog Forumunu ölkə rəhbərliyinin himayəsi ilə təşkil etmişik. Bu proseslərdə də UNESCO ilə Azərbaycan arasında çox ciddi əməkdaşlıq mövcuddur. Və hesab edirik ki, bu hadisələrin hər biri bu əməkdaşlığı daha da gücləndirəcək, möhkəmləndirəcək və ölkəmizin UNESCO platformalarından, tribunasından öz mədəniyyətini, öz tarixini dünyaya nümayiş etdirmək üçün əlavə imkanlar yaradacaq. Çox sağ olun, Asim Əm. Təşəkkür edirəm. Bir daha sizi də təbrik edirəm. Yəqin ki, əməyiniz böyükdür bu qərarların verilməsində və alınmasında. Minnətdaram sizə. Çox sağ olun, minnətdaram mən də sizə. Müsahibə vaxtını izlədiniz. Bugün biz Şəki və Xan Sarayının Ümumdünya İrs Siyahısına daxil edilməsinin önəmi və Bakıda keçirilən Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının yekunları barədə danışdıq. Xatırladım ki, qonağımız Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının Əməliyyat Komitəsinin rəhbəri Vasif Evazadə idi. Bizi izlədiyiniz üçün minnətdarıq. Hələlik.